Mən Musayeva Hicran Qiyas qızı, 88-ci ildən rayonun vətəndaşıyam, sakiniyim. Bir dəfə evi Muxtar Əfəndizadə küçəsində, indi hal-hazırda yəni, maraqlana bilərlər. Orada uçub, hər şeyim altında qalıb, oradan çıxardıq gətirib məni. Bura yığıblar ki, sizə köməkli eləyəcəm. Biz sizə köməkli eləyəcəyik. Heç bir köməkli olunmuyub. Gedəndə bizi Ağdaş rayon icra hakimiyyətində olan məmurlar söhüb, təhqir edib, dala qaytarır. Qazımızı kəsiblər ki, bir belə borcum var. 2012-də mən burada olmamışam. Deyir, 2012-də 475 manatlıq qaz yandırmışam. Vəziyyətimiz çox pisdir, çox ağırdır. Heç bir Ağdaşda dövlət məmuru bizlə maraqlanmır. Bizə demir ki, səbəb, yəni bu nəsə bir ümid işığı qoymur ki, bu iki uşağın başına bu ev uçub dökülsə, torpaq alıb oranı, basıb oranı. Torpaq, o uçsa, bu uşaq altında qalsa, nə qayracaq? Nə cavab verəcəklər? Hər yerə də müraciət eləmişəm. Xahiş edirəm, hörmətli prezidentimizdən, hörmətli Mehriban xanıma ki, bu uşaqlara köməkli eləsin. Pol da çürüyüb, ev də çürüyüb, uşaqların başında yağan yağış, əsən külək uşaqların başındadır. Mənə deyirsən, əyri yoldasan, mən əyri yoldayam, sübut eləmək istəyirəm, mən hansı əyri yoldayam. Yəni, yenə də deyirəm, narkoman deyirəm, əyri yolun yolcusu deyirəm, əyri yolda iki balasına baxmaq, insan əyri yolda olursa, və siz özünüzdə mən sizə deyirəm, araşdırın, geçsin bu məsələ aidiyyatı orqanlara çıxsın ki, nəyinə güvənir? Sevkim deyir. Bax, mənə Tofiq İbrahimov deyir, əli katibi var, yəni mavindən sonra katibi var, mənə deyir, baxa bilmirsən, uşaqlarım uşaq evimdə verir, xeyir, niyə? Mən hazır uşaqlarıma yaşayıram, niyə baxmayayım ki? Evin vəziyyətində hal-hazırda özünüz gördü, sağ olun, çox sağ olun, gəldiniz, çəkiliş elədiniz, Allah canınızı sağ eləsin. Yəni, mən rayonumda olan deputatımdan, rayonun üzrə deputat seçilmək istəyən namizədimdən dəstək görmürəm. Amma hal-hazırda mənə icra nümayəndələri heç birisi orada tapılmır. Bir dənə nümayəndə mən gedib tapa bilmirəm ki, sözümü deyim, heç birisi yerində yoxdur. Cavid Osmanov da yoxdur, yoxdur yerində. Bu insan, yəni, yenə də deyirəm, mən seçilib bu rayonu heç nə eləyə bilməz. Sizdən artıq dərəcədə xahiş edirəm. Yəni, o insan bu rayonu seçilərsə, mən bəlkə də ola bilsin, intihar da eləyərəm. Bax, bunu deyirəm. Çünki sən pis niyə, mənə pis təsir eləyir. Mənim balalarım ölümlə üz-üzədir, hal-hazırda çəkdiz vəziyyəti. Sizdən çox xahiş edirəm artıq dərəcədə. Bu məsələ, bu bizim hal-hazırda yaşadığımız durum, yaşam da demək olmaz. Yəni, aidiyyat üzrə orqanlara geçsin, çatsın. Cənab prezidentimiz İlham Əliyevə, Mehriban xanıma geçsin, çatsın. Yəni, mənim bu iki körpəm, ən azından iki körpəm, yəni, heç olmasa mən onlara işləyib baxa bilim. Evimin vəziyyəti normal da olsa düzəlsə, çox bir şey istəmirəm ki. Fövqəladə hallara dəfələrlə müraciət eləmişik. Məktubuma cavab yazır ki, sizə Ağdaş rayon icra hakimiyyəti köməkli eləməlidir. İcra hakimiyyəti də deyir ki, mənlik də ölüm, mən sizə kömək eləyə bilmərəm. Azər Paşayev var, şəhərin meri sədri. Deyir, ged o eləsin. O da deyir ki, ged hara şikayət edirsən elə, mən qorxmuram heç kəsdən. Eləmirəm, qutardı. Deyir, eləmirəm, mən sizə köməkli eləmirəm. Dəfələrlə ərzəm var, məktublarım var, məktublara cavab gəlir, hamısına. Deyir ki, eləmirəm, get hara müraciət, mən deyir, qorxmuram.